Ümumiyyətlə, hər demokratik cəbhə fərqli-fərqli cəbhələrdir. Yəni, bu günləri xaricdə mühacir olaraq biz mübarizə aparırıq. Mühacirlər arasında da fərqli cəbhə var. Orduxan bəyan elədiyi var. Çox güclü bir mübarizədir. Davamlı fikrini ifadə edir. Və digər cəbhələr də var. Antalya Harekatı da var və ya müsavatın da etdiyi var. Hərə öz bildiyi şəkildə mübarizə aparır. Hərə öz bildiyi, öyrəndiyi, təcrübə edindiyi şəkildə mübarizə aparır. Klassik müxalifətin anlamadığı şey budur ki, davamlı 20 ildir eyni taktikadan, eyni şeydən mübarizə aparmanın sonucu gəlmir, nəticə gəlmir. Yəni, cəbhənin gözlədiyi şey budur ki, Azərbaycan tarixindən biraz yada salmalıyıq. Cəbhənin tarixi ilk dəfə xalq dərbəsindən hakimiyyətə gəliblər. Ayaz Mütəllibova qarşı xalq dərbəsindən necə olub? Bütün böyük etirazlı kütlələrdən Milli Məclisə doğru yürüyüblər. Milli Məclisi ələ keçirdikdən, Azərbaycan televiziyasını ələ keçirdikdən sonra bir xalq hökuməti quruldu. Yəni, bunu xatırlamalıyıq. Bəzi şeyləri xatırlamalıyıq. Niyə bunlar olur? Niyə bunu edirlər? Edilmək istənən budur bu. Edilmək istənən budursa, biz görürük ki, bunlar nəticəyi ancaq bəlli bir hədəfi qoyduqdan sonra nəticəyi əldə ediblər. Məsələn, o dövrdə ancaq azadlıq meydanına çıxaraq mübarizə aparılmayıb. Azadlıq meydanına çıxaraq mübarizə o vaxtda aparılıb ki, azadlıq meydanının bir hədəfi olub. Yəni, azadlıq meydanında toplanan insanlar Moskvaya mesaj verir ki, budur mesaj. 20 yanvarın mesajıydı. Və ya Ermənistandakı baş verən hadisələrin mesajıydı. Qarabağdakı olan hadisələrin mesajıydı. Və azadlıq meydanında toplanan insanların bir fonksiyonu, bir hərəkəti var idi. Öz pasportlarını yandırmalar, öz Komünist Partiya kimliklərini yandırmalar bir mesaj idi. Və bu mesajı alanda, bu mesajı anlayanda bir Moskva var idi. Amma bu günlər Azərbaycanda bu mitinqlər anlayan bir hökumət, iqtidar yoxdur. İqtidar üçün maraqlı deyil ki, 28 mayda toplanmışsan və ya azadlıq meydanında toplanmışsan, heç bir qərarı geri atma. Çünki qərarı geri atma onlar üçün nədir? Onlar üçün budur ki, artıq iqtidarın zəifliyi deməkdir. Biz tarixdə nə görürük? Boğaziçi Universitetində yataqxanada qalırdıq biz. Oğlan yataqxanası, yəni kişilərin qaldığı yataqxananı bağlayıb yerinə botanik park eləmək istəyirdilər. Bununla əlaqədar etirazlar başladı. Təşkilatlanmış şəkildə klublar etiraz etməyə başladılar. Və görülən etirazlar eşidilmir. Ondan şey buydu, rektorluq binasını ələ keçirdilər. Və rektordan danışmağı, birə-bir danışmağı tələb etdilər. Və bunun nəticəsində alınan qərar geri atıldı. Yəni, burada demək istədiyim şey nədir? Bizim hədəfimiz nədir? Biz nəyi göstərmək? 28 maya niyə toplanırıq? Nəyi göstərəcəyik? Bütün dünyaya göstərəcəyik ki, bu rejim bizə belə zülm edir. Budur mesaj. Bütün dünya bilir. Bütün dünya İlham Əliyevin kim olduğunu bilir. Putin'in kim olduğunu bilir. Yəni, ifşa etmək deyil. Bizə nəticə lazımdır. Nəticə üçün də tarixi örnəklər var. Bunlara baxmaq lazımdır. Başqa bir tərəfdə, miting təşkil edirsə, mitingin təşkilindən əvvəl insanları məlumatlandırmaq lazımdır. Necə hərəkət etməlidir? Bir polis təslim olmuş birisinə şiddət istifadə edə bilməz. Baxın, Türkiyəyə baxın, Türkiyədəki örnəyə baxın. Teröristi təslim oldu dedikdən sonra deyilən şey bilirsiniz nədir? Sən artıq dövlətin güvəncəsindəsin. Heç bir şey o edilə bilməz sənə. Yəni, budur məsələ. Buna belə yanaşmaq lazımdır. Biz nəyi örnək alırıq? Yəni, polislər də düzgün etmədiyini görürük. Amma vətəndaş olaraq da biz bunu bilməliyik ki, biz bunu məlumatlandırmalıyıq ki, bir polis şiddət istifadə edə bilməz təslim olmuş adama. Əli Kərimli bəy təslim olmuşdu da, təslim olmuşdu. Əlində tutub aparırdılar. O nə gərək var idi ona şiddət etməyə? Nə gərək var idi? Bunu insanlar bilməlidirlər. Şiddətə qarşı mübarizə aparmalıyıq biz. Polis əgər şiddət istifadə edirsə, sənin haqqındır, borcundur ki, o polisdən o insanı alasan.
Ya bunu etməlisən, bunu məlumatlandırmalısan. Ora gələn cəbhəçiyə də bunu məlumatlandırmalısan. Oraya gələcək potensial insanlara da bunu məlumatlandırmalısan. Hər yayında bunu məlumatlandırmalısan. Çox demək ki, polislər bizim tərəfə keçəcək, siz narahat olmayın. Bu xülyadır. Və başqa bir şey də. Polislər üzlərini bağlayırlar. Çoxunun Azərbaycanca bilmədiyini biz şey edirik. Ya bilirik, məlumdur bu. Yəni, bu insanlar, bu kimi insanlar qarşı mübarizə aparmalıdır, xalq dirənişi olmalıdır, millət dirənişi olmalıdır. Biz zülmə qarşı dirənməliyik. Gərəkirsə, zülmü önləməliyik.